Yanvarın 7-sində prezident İlham Əliyevlə Monteneqro parlamentinin sədri Aleksa Beč çarasında video formatda görüş olub. Prezident İlham Əliyev Azərbaycanla Monteneqro arasında dostluq münasibətlərinin olduğunu qeyd edərək, ölkələrimiz arasında o cümlədən dövlət başçıları səviyyəsində mövcud yüksək səviyyəli dialoqu vurğulayıb. Parlamentlər arası əlaqələrin inkişafından məmnunluğunu bildirib. Ölkə başçısı müxtəlif sahələrdə, o cümlədən iqtisadi, ticarət, enerji, nəqliyyat sahələrində əməkdaşlığın inkişafı üçün yaxşı zəminin olduğunu qeyd edib və bu baxımdan hökumətlər arası birgə komissiyanın fəaliyyətinin önəmini vurğulayıb. Monteneqro parlamentinin sədri Aleksa Beçiç də öz növbəsində ölkələrimiz arasında fəal siyasi dialoqun olduğunu məmnunluqla qeyd edib. Aleksa Beçic Monteneqro'nun Azərbaycan ərazisi bütövlüyünü və suverenliyini daim dəstəklədiyini vurğulayıb. Monteneqro'nun Azərbaycanın dostu olduğunu deyərək, ölkəmizin əldə etdiyi nailiyyətlər münasibəti ilə xalqımızı təbrik edib. Sədər ölkələrimiz arasında əlaqələrin strateji tərəfdaşlıq xarakteri daşıdığını qeyd edərək bu sahədə müvafiq sənədlərin imzalanmasının vacibliyini vurğulayıb. Görüşlərimiz çünki beynəlxalq təşkilatlar o cümlədən parlamentlər arası təşəssüsatlar çərçivəsində ölkələrimizin qarşılıqlı dəstəyi və maraq doğuran digər məsələlər müzakirə olunub.